Blogger Fatimə Əhmədovanın avtomobili qəzaya uğrayıb. Ola yazır ki, influencer bu barədə Instagram hesabında məlumat verib. O bildirib ki, ağır qəza keçirməyinə baxmayaraq vəziyyəti yaxşıdır. Nə isə bilmədən paylaşmayın. Düşünün ki, bu insanın ailəsi və yaxınları var. Bugün çox ağır gün keçirmişəm. İlk öncə onu deyim ki, yaxşıyam. Sadəcə çox dəhşətli qəza keçirdim. Maşını kənara çəkməyimə baxmayaraq bunu yaşadıq. Allaha şükür, yüngül qurtardım. Sağam, heç bir şey olmayıb. Xəbər saytları düzgün yazın.